Salam dostlar, sabahınız xeyir olsun. Dostlar, bu motosiklet artıq ikinci dəfə məni yolda qoydu. İkinci dəfə yolda qaldım. Dünən Belqradda yaşayanlar bilər, BV binaları tərəfdə. Polad dostumuz sağ olsun gəldi, sifarişimizi apardı. Sifariş var idi. Yolda getdiyim anda birdən gördüm ki, səslər gəlir. Motor işləyir, amma getmirdi. Motosikletdən başlayanlar da bir yorumda yazarlar bunları. Bilmədim onu. İndi servis gözləyirəm. Dünən artıq yolda qoydum bunu. Bulevar yolu var. Aleksandra Bulevar. O yolda qoydum. Məcbur harca 2-3 km gecə saat 3-də evə ayaqla getmişəm. İndi servis gözləyirəm. Yeni başqa bir ustalar gələcək. Dünən ustalar yaxşı düzəltmədi. Başqa bir ustalara dedim. İnşallah görək düzələcək yoxsa yox. Hələ gəldiyimdən bəri mən pul qazanmamışam. Sifarişin azlığı bir yandan, o motosikletin xarab olmağı da bir yandan. Gələndən 2500 euro, 5000 manat pul xərcləmişəm. Hələ heç nə yoxdur ortalıqda.